Dəyərli izləyicilərimiz, ən gözəl mərtəbələrin birində, 8 mərtəbənin 4-cü mərtəbəsində Qurtuluş bağçalı evlərdə çox möhkəm binada belə bir ev təqdim edirəm sizlərə. Tam əşyalı. Ümumilikdə 57 kvadratdır. Gördüyünüz kimi bura evimizin mətbəx hissəsidir, bura evimizin qonaq otağıdır. Evimiz 2 otaqdan ibarətdir, 57 kvadratdır. Kupçalıdır, dəyərli izləyicilərimiz. Bura isə evimizin yataq otağıdır, gördüyünüz kimi. Bura evimizin hamam sanuzelidir. Yetərincə genişdir ölçü cəhətdən. Bura koridorumuzdur və burada belə bir evimizin qladovkası da var. Qiymət 80 min manatdır. Tam əşyalıdır, yəni. Düzdür, o qədər də güclü əşyaları yoxdur. Tam əşyalıdır. Kondisioneri var. Ən azından elektronikalar bilirsiniz ki, çox bahadır. Televizoru var. Divandır, kreslodur, stol, stuldur. Yəni xırda olsa da bu dəqiqə valla kimə desən gəl, gətir bir dənə mismar vur. Bu divara sizə deyəcək 15 manat pul verin. Ona görə də hər şeyi dəyərləndirmək lazımdır. Tam şəkildə kupçalıdır, dəyərli izləyicilərimiz. Sənəd hər bir şey qaydasındadır. İstəsiz alqı-satqı asan xidmətdə də eləyə bilərik. Emin müəllim də burdadır. Emin müəllim, nə deyə bilərsən bu ev haqqında? Ev yaxşı. 8-in 4-üdür qardaşım. 8-in 4-ü. Paket. İstilik sistemi, mərkəzi istilik sistemidir. Day gözləmirsiniz, kombi xarab Yeni oldu, Bakıya usta yaxın. gəlsin. Qurtuluş Yeni Bakıda. Əla. Marşrut da yaxın. Özdə bir şey deyim. Bu 8 mərtəbəli binaların tavan hündürlüyü çox hündürdür. Yəqin hardasa bir 3 metr olar. O birilərindən fərqlənir də. Bəli. Qiymət 80 min manatdır. Tam əşyalıdır, dəyərli izləyicilərimiz. 80 min manat real alıcılara Ha, liftli endirim də var öyle. olunacaq. Liftli, Liftli binadır. 8 mərtəbəli binanın ola bilməz Özə lifti liftli də olmaz. geniş bina. Liftli binadır. Bu təzədir ya özü. Kondisionerə bax təzədir. İnşallah gəlin ev yiyəsi ilə görüşdürəyin. Real alıcılara endirim olunacaq. Fürsəti qaçırmayın.